17 yaşlı futbolçular arasında dünya çempionatının növbəti məkanı Hindistan olacaq. Bəs bu komandanın mundiala hazırlığı necə gedir? Yəqin fikirləşdiniz ki, Hindistan futbolçularının hansısa yarışa hazırlığının gedişinin bizə nə aidiyyatı? Ancaq aidiyyatı var istəkli tamaşaçılar. Çünki Hindistan yığmasında işləyən məşqçilərdən biri Azərbaycanlı futbol mütəxəssisidir, Etibar İbrahimov. O bir vaxtlar milli komandalarımızın müxtəlif yaş qruplarında işləyib. Bir ay bizim Braziliyada turnirimiz var, həm də təlim məşq toplanışımız var. Təbii ki, oradan dərhal qayıdıq Granatkin turnirinə, Memorial Granatkin Peterburgda keçiriləcək. Yəni bizim üçün hər bir şərait yaradıblar. Ondan sonra bizim Amerikada zborumuz var, 2 ay Almanyada zborumuz var və biz birbaşa dünya çempionatında artıq Almanyadan birbaşa dünya çempionatına gedirik. Sir Alex Ferguson, Thomas Schaff kimi mütəxəssislərdən dərs alan Etibar İbrahimov Hindistan millisində baş məşqçi Nikolay Adımın köməkçisidir. Xatırladaq ki, bu Alman mütəxəssis yaxın keçmişdə ölkəmizin 19 yaşlardan ibarət milli komandasını çalışdırıb. Maraqlıdır. Nikolay Adım necə olub ki, köməkçi məşqçi vəzifəsinə Azərbaycanlı mütəxəssisi cəlb edib? Biz Nikolay Adam'la Fransa'da elit mərhələdə idi. Çünki biz 96-cı il təvəllüdlərlə 19 olduğu zamanda, biz baxmayaraq ki, 12 futbolçu 97-ci il təvəllüdlü futbolçu aparmışdıq elit raunda. Biz kvalifikasiyada həmin futbolçularla iştirak etdik və uğurlu nəticə əldə etdik. Fransa'da olduğumuz müddətdə Nikolay Adam mənə dedi ki, artıq mənə Hindistandan təklif var və mən istərdim ki, sən mənimlə gedəsən. Bu da mənim üçün çox bir yenilik oldu. Sözün açığı bir balaca düşündükdən sonra Nikolay Adam'a hə dedim, getməyə razılıq verdim. Çünki sözün açığı məndən ötəri maraqlı olan digər dövlətdə çalışmaq yox, digər dövləti dünya çempionatında, digər dövlətdə dünya çempionatında iştirak etmək idi. Əsas məqsədin Hindistanın 17 yaşlardan ibarət milli komandasını dünya çempionatının qrup mərhələsindən çıxarmaq olduğunu deyən Etibar İbrahimov bunun üçün səylə çalışdıqlarını bildirdi.